Onlardan bəziləri həddi aşaraq Saudiya Ərəbistanla Amerika arasında heç bir fərq olmadığını deyənlər də vardır. Vallahi, onlardan elələri də vardır ki, lab həddi aşanlardır. Onlar deyirlər ki, Amerika ilə Saudiya arasında heç bir fərq yoxdur. İndi mən o kəslərə, Saudiya ilə Amerikanın arasında heç bir fərq olmadığını görən kəslərə demək istəyirəm, siz həmin o Saudiya Ərəbistan dediyiniz zaman Məkkə və Mədinəni də mi qəst edirsiniz? Əgər Məkkə və Mədinəni də qəst edirsinizsə, vay sizin alınıza. Baxın, görün Peyğəmbər s.ə.v. Allah subhanət hala Məkkə və Mədinə barəsində nə buyurmuşdur? Allah subhanət hala Tin surəsində, Bələd surəsində buyurur ki, and olsun təhlükəsiz şəhərə, Məkkəyə. وهذا البلد الامين and içirəm bu şəhərə əmin aman olan bir şəhərə Peyğəmbər sallallahu əleyhi və səlləm hədisində buyurur ki Məkkənin fəthindən sonra hicrət yoxdur lakin cihad və salih niyyət qalmışdır əgər sizi çağırsalar çıxın hədis Buxarıdə və Müslimdə səhih əsərlərdə qeyd olunmuş Şeyx Hüseyn deyir ki bu hədisin şərhində Bu hədisdə Peyğəmbər s.ə.v. hicrət yoxdur deməklə onu inkar edir. Lakin bu sözlər ümumi başa düşmək olmaz. Yəni, hicrət Məhkənin fəthi ilə ləv olunmur. Əksinə, Peyğəmbər s.ə.v. tövbə qəbul olunmayana qədər hicrət kəsilməz, tövbə isə günəş batdığı yerdən doğana qədər davam edəcəkdir. Bu hədis Əbu Davud Əhməddə qeyd olunmuşdur, Şeyh Alban Səhih demişdir. Hicrət yoxdur sözündən isə qəs Məkkədən Mədinəyə hicrət yoxdur deməkdir Peyğəmbər sallallahu əleyhi və səlləm demişdir. Yəni Məkkənin fəthindən sonra artıq Məkkə Bələdül İslam, İslam diyarı olmuşdur və bundan sonra heç vaxt Bələdül Küfr olmayacaqdır. Peyğəmbər sallallahu əleyhi və səlləm bu hicrəti, yəni Məkkədən Mədinəyə hicrəti inkar etmişdir hədisdə. Və Həmçinin Sufyan İbn Uyeynə bu hədis rəvayət edən ravilərdən biri olaraq deyir ki, hədisin mənası ondandır, ibarətdir ki, Məkkə əhli heç vaxt kafir olmayacaqdır və onların üzərinə kafirliklərinə görə heç kəs hücum etməyəcəkdir. Həmçinin digər bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bu ildən sonra Məkkəyə, yəni Məkkənin fəthindən sonra ora heç kəs hərbi yürüş etməyəcəkdir. İmam Tahavi Rahimahullah deyir ki, bu hədis onu açıqlayır ki, Məkkə əhli oranın fəthindən sonra bir daha küfrə qayıtmayacaqdır və onlarla küfürlərinə görə döyüşülməyəcəkdir. Həmçinin Məkkədə küfür diyarı olmayacaqdır, hansı ki, müsəlmanlar oranı zəbt etsinlər. Yəni, bütün bu sözlər onu dalət edir ki, Məkkə və Mədinə daimən qorunmaq altındadır. Kimsə Saudiya Ərəbistanla Amerikanı eyni edirsə, vay onun halına. Vay onun halına ki, o Peyğəmbər s.ə.v. hədislərinə qarşı çıxmışdır. Subhanallah. Görəsən, bu hədislərə və alimlərin sözlərinə bu cahillər nə deyəcəklər? Doğrudan da mı Amerika ilə Saudiya Ərəbistan arasında heç bir fərq yoxdur? Şeyhim, Muhaddis Həmməd Əl-Ənsaridən soruşurlar ki, biz... Amerika ilə Saudiya Ərəbistan arasında heç bir fərq yoxdur deyən insanlar var. O deyir ki, sələflər Saudiya üçün deyərdilər ki, Allah bu şəhəri qorusundur. Çünki sələfi dəvəti üçün çalışan bir dövlətdir. Hizbiçilərə gəldikdə isə onların içərisində elləri də vardır ki, bu ölkəni təkfir edir, nifrət edirlər bu ölkəyədir. Və həmçinin deyilir ki, bədbəxtdir o kimsə ki, hansı ki, böyük xeyirləri görmür, gördüyü yalnız naqisliklərdir. Ona görə də sələflər deyərdilər ki, onun bunun gözündə çöp axtarır, lakin öz gözündəki nəyi? O kötüyü deyir, görmürdir. Ona görə də Subhanallah, yeganə bir dövlətdir ki, Saudiya Ərəbistan, bütün günü məscidlərdə sələfin dəvəti gedir. Tövhüdə dəvət edir, şirkdən çəkindirilir. Yeganə dövlətdir ki, milyonlarla insanların həcc ziyarətinə gəlməsini təşkil edir. Yeganə dövlətdir ki, milyonlarla Quran çap olunur və bütün ölkələrə paylanılır. Həqiqətən, həmçinin nə qədər yardımlar, kəsilmiş qoyunlar, ətlər oradan digər kasıb ölkələrə paylanılır. Subhanallah. Bu qədər xeyirləri görməyən insan vay halına. İxlasla.com saytı tərəf.